İstanbulda 16 mərtəbəli binada yanğın olub. Türkiyə mediasının məlumatına görə, hadisə Şişli rayonunun Posta küçəsində baş verib. Yanğın binanın 1-ci mərtəbəsində yerləşən təmir işləri aparılan gecə klubunda başlayıb. Məlumata görə, hadisə zamanı ölənlərin sayı 25-ə çatıb. Çox sayda yaralı var. Onların obyektinin işçiləri olduğu bildirilir. Əraziyə dərhal polis, yanğınsöndürən və təcili tibbi qrupları göndərilib. Aidiyyəti qurumlar faktla bağlı araşdırmalara başlayıb.